Göyçayda 3 nəfərin yaralanması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Göyçayın Çayarxı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. VAZ-2107 və VAZ-2106 markalı avtomobillərin toqquşması nəticəsində 3 nəfər Ümid Hümmətov, Nuru Yusifli və İlqar Yahyayev xəsarət alıb. Onlar Göyçay rayon mərkəzi xəstəxanasına yerləşdirilirlər. Qəzanın baş vermə səbəbləri araşdırılır.